Salam. Bugünkü verilişimizdə memarlıqdan, möcüzələrdən və həmişə olduğu kimi sirli-sehirli kitablardan söhbət açacağıq. İnanırıq ki, bizi izlədikcə maraqlandığınız bir çox suallara cavab tapacaqsınız. İnsanın məskən saldığı ən qədim ərazilərdən olan Azərbaycan, özünün maddi mədəniyyət nümunələri və tarixi memarlıq abidələri ilə də zəngindir. Ölkəmizin iri şəhərlərində, xüsusilə də Bakıda, Gəncədə, Lənkəranda, Şuşada, Naxçıvanda az qala eramızın yaşıda olan tikillərlə yanaşı son bir neçə əsrdə ucaldılan binalar memarlıq abidələri var. Azərbaycan memarlığı öz sələflərinin ənənələrini yaradıcılıqla davam etdirir, şəhərimizin simasını həm milli, həm də Avropada geniş yayılmış üslublarda binalarla bəzəyirlər. Tanınmış Azərbaycan memarı Altay Mirbagirovun çox şaxəli və geniş fəaliyyəti nəinki bizim respublikamızda, həm də xarici ölkələrdə yaxşı məlumdur. Yaradıcılığı 20-ci əsrin 60-cı illərindən başlamış memarın layihələri əsasında Azərbaycan paytaxtında müxtəlif təyinatlı bina inşa olunub. Mirbagirovun layihəsi əsasında tikilən bir çox bina xarici ölkələrin memarlıq institutlarının ekspert komissiyaları tərəfindən yüksək qiymətləndirilir. Üniversiteyə gəlməsində məqsədim Altay Mirbagirovun 45 illik yaradıcılıq fəaliyyətini nəzərə salmaq və bir sənətşünas kimi elmi cəhətdən onu tədqiq etmək və xalqa çatdırmaq olmuşdur. Yazdığım əsər 3 fəsildən ibarətdir. Kitabın birinci fəsli onun həyatına həsr olunub, sonrakı fəsillərdə isə onun yaradıcılığına həsr olunmuşdur. Birinci fəsil 1966-1991-ci illəri təsadüf edir. İkinci fəsil 1991-2006-cı illərə, yəni memarın puxtələşmiş dövrünə təsadüf olunur. Üçüncü fəsil isə Azərbaycanın memarlığı və şəhər salma işində memarın yaradıcılıq dövrünə həsr olunub. Bu isə 1991-2008-ci ilə qədər əhatə olunur. Altmışıncı illərdən başlayan məhsuldar fəaliyyəti Azərbaycanda geniş miqyaslı inşaat işləri ilə bir vaxta təsadüf edir. O illərdə gənc memar Azərbaycanda və onun hüdudlarından kənarda həyata keçirilən şəhər salma proqramına qoşuldu. Memarlığın mütərəqqi konsepsiyalarından ruhlanan və müxtəlif səbkili layihələri gerçəkləşdirən sənətkar böyük irəliləyişlərə nail oldu. Altay Mirbagirovun yaratdığı layihələr arasında istehsalat müəssisələrinin, inzibati və yaşayış binalarının, istirahət və sağlamlıq ocaqlarının və digər təyinatlı obyektlərinin layihələri də var. Binaların inşasında yeni texnologiyaların tətbiqinə və müasir tikinti materiallarından istifadəyə geniş yer verilir. Altay Mirbagirov 1962-ci ildən 2001-ci ilə qədər Kurort Layihə İnstitutunda çalışmışdır, baş memar vəzifəsində. İnstitut Moskva filialı olduğu üçün yaranan əsərlər Moskvada təsdiq olunurdu. Sözsüz ki, SSR dövlətinin olan şəhərlərində onun əsərləri ucalmışdır binalar şəklində. Mirbagirov 1934-cü ildə Bakı şəhərində doğulub. 7 illik təhsili başa çatdıqdan sonra Əzim Əzimzadə adına rəssamlıq texnikumuna daxil olmaq istəyir. Amma qəbul olmadığına görə sənədlərini neft texnikumuna verir. Ancaq arxitekturaya məhəbbət onu 1956-cı ildə Azərbaycan Politexnik İnstitutunun memarlıq fakültəsinə gətirir. Uşaqlıq arzusu həyata keçir və onun yaradıcılığının əsas xəttini təşkil edir. Kazım Ağabəyov, Ayda Cəfərova, Nəriman Əliyev, Akif Qasımov, Süleyman və Rasim Əliyev qardaşları ilə birlikdə təhsil alır.
İnstitutda onlara hər tərəfli və istedadlı mütəxəssislər dərs deyirdi. Altay Mirbagirov, Azərbaycan Milli Elmlər Akademiyasının akademiki Həsən Məcidovu və SSR-nin əməkdar memarı Mikail Hüseynovu özünün ustadı sayır. Arxitekturanın tarixini və nəzəriyyəsini fundamental öyrənməsi gənc arxitektorun həyatında böyük rol oynayır. O, biliyini artırmaq üçün Yunanistanın, İtaliya intibahının, Ərəb şərqinin memarlıq sahəsindəki nailiyyətlərindən bəhrələnməyi unutmur. İkinci fəsli memar, yəni onun püxtələşməsi dövrü ilə bağlı idi və o, fərdi yaradıcılıq, fərdi evlərə həsr etmişdir yaradıcılığını. Bu zamanda o çox gözəl əsərlər yaratmışdı. O, Azərbaycanda onun əsərləri işıq üzü görmüşdür. O, 2002-ci ildən Azer İnşaat Layihə İnstitutundə baş memar, sonradan isə memarlıq şöbəsinin rəisi vəzifəsində çalışmışdır. Bu dövrdə onun çox gözəl əsərləri yaranmışdır. 2003-2004-cü ildə Qutqaşınlı küçəsində, Yasamal rayonunun Qutqaşınlı küçəsində Göydələn, bu onun əsəridir. Sonradan Əlil və Şəhid ailələri üçün 4 mərtəbəli, 36 mənzilli yaşayış binası. Hətta qeyd etmək istəyərdim ki, bu əsər təkrar olunub bir neçə yerlərdə, yəni Azərbaycanın və Bakı şəhərinin bir neçə regionlarında binalar ucalmışdır. Bundan başqa onun hal-hazırda layihəsi əsasında bina ucalır. O da 9 mərtəbəli, 81 mənzilli binadır. Yəni Əlil və Şəhid ailələri üçün bu da memarın qələminin məhsuludur. Bundan başqa siz görürsünüz ki, Azərbaycanda idman olimpiya kompleksləri get-gedə sıraları artmaqdadır və memar Altay Seyid Hüseynoğlu Mirbagirovun bu idman komplekslərindən biri də müəllifi o olmuşdur. 2006-cı ildə bünövrəsi qoyulmuş Şəmkir rayonunda idman olimpiya kompleksi memar Altay Seyid Hüseynoğlu Mirbagirova məhsusdur. Hətta bu idman olimpiya kompleksi prezident tərəfindən çox bəyənilmişdir və bünövrəsində özü iştirak eləmişdir. Bu idman olimpiya kompleksi indiyə kimi tikintisini davam etdirir. Bundan başqa Cəlil Məmmədquluzadə 3 ünvanında hərbi qospital, bu da 2007-ci ildə başlamışdı onun tikintisi. Bu da tikintisi də davam edir. 1965-ci ildən 1992-ci ilədək Altay Mirbagirov Sayız Kurort Proyekt İnstitutunun Azərbaycan şöbəsində fəaliyyət göstərib. O, institutun gənc kollektivi ilə birlikdə pionir düşərgələrinin, sağlamlıq ocaqlarının, idman qurğularının, turist bazalarının, motellərin, müalicə korpuslarının, Naftalan aeroportunun layihələrini hazırlayıb. SSR-in dağılmasından sonra institutun adı dəyişərək 1992-ci ildən 2002-ci ilədək Azer Kurort Proyekt adlanır. Altay Mirbagirovun ilk böyük işi 1965-ci ildə Mərdəkandakı istirahət evinin bir nömrəli korpusunun rekonstruksiyası oldu. Yay korpuslarının genişləndirilməsi yolu ilə Mərdəkandakı istirahət evlərinin şəbəkəsi böyüdü. Artıq kurort mövsümündə bu iki mərtəbəli korpuslarda istirahət üçün hər cür şərait yarandı. İndi hal-hazırda memar hərbi alaylar üzərində işləyir. Bunlar Türkan qəsəbəsində, Lənkəran və Gəncə şəhərlərində yerləşir. Hərbi alaylarla bağlı zabitlərin, xüsusi təyinatlı zabitlərin yataq korpusu, sonra müşahidə qülləsi buna misaldır. Bunlar hamısı hərbi alayların tərkibində olan obyektlərdir. Yəni, bu sənətkar olduqca çox zəngin, yaradıcı bir insandır. O daima öz üzərində işləyir və milli memarlığımızın ənənəsini qoruyub saxlayaraq müasirliyə üstünlük verir. Yəni, sənətkar daima axtarışdadır. 1966-cı ildə Akademik Mirbagirov SSR-i Arxitektorlar İttifaqına qəbul edilir. Elə həmin ildə gənc sənət dostu Akif Qasımovla birlikdə Xəzərin sahilində Sarıqayada 2400 yerlik pionir düşərgəsinin layihəsini hazırlayır.